Hörmətli Neftçi ailəsi oyun günü buraxılışı davam edir. Artıq qarşılaşma bitdi. 24-cü tura Qarabağ Neftçi görüşü ilə başa yekun vuruldu. Görüşdə qalib müəyyənləşmədi. 1-1 hesabı qeydə alındı. Oyunda komandamızın heyətində fərqlənən Kilan Lebon hazırda yanımdadır. Həm qolun təəssüratları, eyni zamanda oyun haqqında fikirlərini eşidəcəm. Vüqar Əliyev tərcüməçimiz də bizə kömək edəcək. First of all, I'm very happy with this first goal. You know, it's my first goal and it's in the derby against Qarabağ, so I'm very happy of this. And about the game, I think we play a very good game, one of our best game since I'm here. So we are not lucky because we concede the goal at the end, but I'm happy for the team, I'm happy for the club because it was a very good game from our part, so I'm happy with this point. Əlbəttə, iç qolu vurduğuma görə çox sevinirəm. Xüsusən də bu iç qolum derbiyə təsadüf etdiyinə laf məni çıqat sevindirir. Düşünürəm ki, komandamız çox yaxşı oynadı. Mən bura gələndən deyərdim ki, ən yaxşı oyunumuz idi. Çox üzücüdür ki, oyunun sonlarında qapımızda gol bıraxdıq. Amma yenə də düşünürəm ki, yəni növbəti oyunda daha da yaxşı olacaq. Bu mükəmməl oyuna görə ayrıca təşəkkürümüzü bildiririk. Ata Cabirin zədələndiyi epizodla bağlı ona daha yaxın idin və başını tutdun. İlk görən sən oldun. Vəziyyəti kritik kimi özünü də itirmişdin az qala. Yeah, I saw it because it's the first time I saw that kind of injury, you know, it was impressive. So I'm very sad for him. I'm very sad for him. We will see what he have and if he's okay. I will see, but it was very impressive, yeah. Elə bir şey zədə idi ki, mən ilk dəfə kariyeram boyu belə zədə gördüm. Ona görə belə reaksiya verdim. Ümid edirəm ki, böyük bir ciddi bir şey olmaz. Ümid edirəm ki, tezliklə sağalar, amma görərik. Uğurlar, təşəkkürlər. Thank you.